Salam arkadaşlar, neresiniz? Umarım iyisizdir. Bugün sizlerle şehir bölümünün 3. bölümünden sizlerin karşınızdayım. Bugün evi dekorasyon edeceğiz. Evi yani değişeceğiz. Sıfırdan yok, biraz 2-3 eşya değiştireceğim. Yataklar değiştireceğim. Sandığı ne bileyim 2-3 tane elemeye çalıştım. Yani indi bakacağım. Buradaki bunu kaldıracağım. Neydi? Mesaj gelir buradan. Onu kaldıracağım. Ne değiştirəcəyik opşevi. İndi başlayaq. Bundan sonra da mən banka gedib deyəsən işləməliyəm. Bugün iş saatımdır. İlk başta onu qırdıq. Sandığı qırdıq. Belə əllə qıraq. Qırdıq. İndi ağ yataq, qara yataq götürdük, qoyduq. İndi bunu da kırdık. Bence bunu kırmayaq belki. Bunu kırmayaq. Burası sandık koyarıq. Bura. Abşuman bu evi düzenleyeyim gələm. İlk halı budur. Ve son halını göreceksiniz. İlk hal. Bu da son halı. Dostlar, necə evimiz? Onun üzerinden de zəhmət olsa puanlayarsınız. Əla elədiyim məncə. Mənim düşüncəm. Sandıkları da geçək dolduracağım, yemeği zaten işleyeceğim. Şimdi ben gideceğim banka. Bankta da gideceğim. Orada yani işimi görüm. Akşamdaki eve qayıdıb gəlib evdə yemək yeyib belki onun səhərsi günü indi bilmirəm nə edəcəyik. Şimdi baxacağıq işə gec saatına. Dükana girib partla alış-veriş eləyəcəyik. Ne kadar yemeği alacağıq və bir yerdə gəlib evdə keyf eləyəcəyik. Yəni bunların qarşılığını yəni alacağıq. Mən gedim banka çatanda mən yenə kayda atarım. Qaça gedim. Müdürlə də salamlaşım. Gedəmirəm. Mən getdi. Salam müdür. Neresi? Yaxşı, siz nəyəsiz? Ben de yaxşıyım. Müdür, bugün iş var. Bəli, var. Gel. Hansı hardaydım? İçeride akşa koymuşdunuz desin. Ha, gel. Gel göster. Bak hazırsan, indi onu şey eləyəcəm. Bak, birazdan da sen ölçüşe necə? Öyle şey. Bura. Aha. Oldu akşama. Onda akşam saat neçəyə kimi işləyəcəm? Ha? Akşam saat neçəyə kimi işləyəcəm? Saat 6'ya kimi bəs edir. Ne oldu? Sağ ol. Sağ ol. Uşaqlar, indi gözləyək. Sağ olun. İndi gözləyək, bir dənə müştərilər görsün. Bu gün yola versək, varpa zəncimi. Varp! Ha? Şeydir, necəsən? Yaxşı, sən nəsən? Evin dekorasyonunu zadını düzəltdim. Getdin evdəsən sən? Mən evdəyim, ha. Ha, Çox gözələm sana. Usta hatta çağırdım, onlar sağ olsunlar, kömək elədilər. Sonra da ki, indi mən sənə zəng eləyəcəm, saat 5-ə qalmışıq, 5-in yarısına. Gələrsən mənim yanıma, mənə götürərsən, bir yerdə gedərik Çanazada, oradan McDonald's'a da oturub yemək yeyərik. Ha, lap yaxşı. Oldu, sağ ol. Sağ ol. Uşaqlar var sana danışdıq, indi bir də müştəri gözləməliyik. Gözləyək. Düzən yarım saatdən çoxdur, 1 saat demək olar. Tək başıma işləməm də ki. Ay, şükür. Sağ ol. Salam. Nəsiz? Yaxşı. Mən bir 3 steak borca altın verdiniz də. 1 saniyə gözləyin. 1 dəqiqə. 1 dəqiqə. Alo müdür. Alo. Müdür, mənə şey vermədiniz siz. Pul vermədi. Nə? Gözləyin, gələm. Bərbərdən çıxım gələm. Yaxşı. Mən özümdən pul vereyim indi. 4 steikim var. Ha, sonra mən sənə gələndə qaytararım. Yaxşı. Tez gəldin olar. Deyəcəm. Dayı mənə 3 steik yarımda 3 steik verdim də onda. Heç olmaz. Sizə gəlir. Başlayın. Biraz uzaqdan verdi. Buradan verməsəm olmur dayıcan. Ben yukarı çevir. Sağ ol. Dayı bir də Cimbo olsun. arxamızı çönün. Gedin dayı, gedin. Qaydaları bilirsiniz dayı. Aha, dayı qurban. Sağ ol. Allah balalarımı saxlasın. Sağ olun sizinkilərlə.
O daim hoş geldi. Abi bir iki güne ne tez saqqalım uzatdı. Bizim evi satan değil. Ne yaxşı ki məni tanımadı. Müdür harda qaldı? Müdür harda qaldı? Müdür. Müdür gözləyəcəm indi. Müdür. Papıyorum. Neyse. Kameradan gördüm. Ay şükür müdür geldi. Ha, verirəm gözü buradan verim elə. Girməyim də içəridə. Ver. Gəlirsən. Müdür. Oldu. Sağ ol. Biraz çok veririz ama sağ olun. Müşteri gelici değil burada. İlk günüydü de duran işler zayıf olmuştu da. Sen Bildim. bəxtinə. Ama indi daha çok geldi. Oldu mənim. Gözləyək. Gözləyə uşaqlar. Sağ ol. Tamam. Neyse. Buyurun, ne olmuştu? Ben 10 istek. Oldu. Qaydalar bilirsiniz. O bilmirəm. Deyirəm. Bu qaydalar bankın qaydalarıdır. Əgər bir ay içərisində buna ödəməsəniz, yəni ödəməsəniz, oran qırmayın zəhmət olmasa. Müəllim, Bilmirəm. əl vurmayın. Ne vursun ha? Bəstirin. Bankın qaydalarına uyğun, yəni siz adam deyil, nəysə. Ne diyorsun? Sen gel buraya bir dakika. Gel buraya. Girməyin içəriyə. Girəm zor edirəm. Gel buraya dedim. Girməyin içəriyə. Sənə danışacağım vaxtım deyil. Çünki əsəbim bugün pozulub. Siz kimsiniz ki onsuz danışırsınız? Müdürümüzü çağırın. Müdürümüzü çağırın. Çağır müdürü. Müdür bu dəqiqə burada deyil. Hər dəqiqədə narahat edirəm məni. Zəhmət olmasa çıxın. Güvənliyi arayasın bu dəqiqə. Yaxşı, yaxşı. Sizsiniz. Sən uşaqla ver pulumu. Əgər bir ay ərzində qaytarmasanız sizi polisə məhkəməyə veriləcəksiniz. Ev ünvanınızı deyin. Tezdən. Ev ünvanınızı deyin. Evim var. 31-ci məhəllə 69-cu mənzil. Yaşıldar təl. Deyirəm axı yaxşıyırsınız. Nəysə. Daha eləməyin, əmmi eləmə. Mən özünsən. Gec görəm yoxşayıram. 2, 3, 4, 5, 6, 8, 9, 10. Harda? Yox. Hoş. Gelin. Sağ ol. Qızıq. Orada cihbəsər var mənə tapır. İdmidur kameradan görür də. Harda? 31-ci məhəllə 69 çəkən şey yox. 69 nəsə dedi, yalnız kameraya getdi dərsəm. İndi gözləyək. Neçə dənə steykimdə qaldı? 4 8 12 ya 12. Merhaba. Ha. Şey diye senden şikayet geldi. Ne şikayeti? Yani orada şey vardı, adam vardı, geldi şikayet verdi. Dedi, Siz kameralara bakmırsınız. kamera indi oradan bakmalıyım da. Gel buraya bakak gerek. Baxıq da zəhmət özünüz baxsanız özünüz biləcəksiniz. Baxın siz mən buradayım. Deyirəm uşaqlar, necədir? Ne deyim? Allah heç nə deyim. Özü gəlib elədi. Yəni nəysə də. Yəni söz də görürsünüz də onsuz. Hamısı kayıtda da var. Bu arada video kayıtımda da var. Hiç zaman bakmam indi. Uğraştılar, biz fikir verme. Baktım indi. Hiç fikir vermesen. Gel. Ne oldu? Sen birinci şeyiz. Ben soracağım. Gel. Sen gir korpusu var.
Oldu. Sağ ol. Sağ ol. Uşaqlar, Allah'tan kamera kaydı vardı. Yani kamera olmasaydı belki de işimden olasıydım ya. Onun kimi insanlara göre işimden atlasaydım. Evet, sözsüz. Şimdi yeni müşterimizi gözleyelim. Bəli müdür, ne oldu? Bir dənə də söz deyəcəm, şeydir. Bəli. Bu şeyi bağlamalıyıq. İndi şeydir də. İşlər yanıb. Bir dənə iş çıxıb da. Bankda problem olub. Kompüterlərin bəziləri işləmir. İndi bu günlük iş yoxdur sənə. Pulumu verirəm indi. Gözlüğün onda böyle ben depoya koyayım bu pulları. Ha pulları qoy. Mən sənə bu gün pulumu verirəm. Bu arada ben bu pulların içinden 2 steak götürürüm. Yok. Çünkü ben öz pulumu verdim orada. Ha götür. Mən sənə verim belə. Gözlüğün hamısını koyayım. Onda bana 2 steak artık verirsiniz. Çünkü Şeydir, sənə də söz deyim. 4 gün iş olmayacaq da, yəni sənin problem olmaz. Sənə nə qədər pul verəcəm. Şeydir. yani bana bir 2 steak verirseniz ya. 2 steak yox. Çünki 4 gündə belə şey eləmərsiniz. Bəs bu qədər. Çok sağ olun. Siz də sağ ol. İndi 4 gün iş olmayacaq. 4 gündən sonra mən sənə zəng eləyərəm. Vaxtında gələrsən, yaxşı? Oldu. Sağ ol. Sağ ol. Ama şey daha 4 gündən sonra çox müştəri olacaq. Çünki bankda kompüterlər xarab olur. Ona kimi onda pul yığarsınız da siz daha çok. Hə, o sizi. Mənim də işlərim ucu yavaşlayır. Nəysə. Sağ ol. Oldu sağ olun. Alo varıp. Alo. Haradasan? Amma mən evdə biraz şey eləyirəm. YouTube baxıram. Çık gel. Tez ol. Gəlin gözlə. Tez gel gözləyirəm. Uşaqlar eşitdiyiniz kimi yani az boy versene. Az boy verip. Uşaqlar yani gördüğünüz kimi işten de 4 günlüğüne gitti de. Var panı. Geldi Gel. mi? Aa sana bir tane pis haberim var. Ne? Yani bu dəqiqə məndə olan o 8 steaki düzgün işlətməliyik. Niyə? Çünkü şeyde 4 gün işim olmayacaq. Sənin Niyə? ne şeydi bu kompüterdə problem var. Qapılar zətlər də indi bağlanıb bu dəqiqə. Müdür də açarlayıb çıxıb getdi. Ara yerdə müdürə şey olacaq. Adı nə idi? İşlər pis oldu. Nədən yəni müdürə ara yerdə pis olacaq. Heç olmaz. Onda yəni bu 8 steak yaxşı işdir. Gəl bir dənə düşəni gedək. Ha, gedək. Bu tərəfdə idək. Düşən. Bilmirəm. Gedək baxaq. Yox, burada deyil. Hardaydı dükan? Bir Su dənə var, səyyar yaşayan köy. yerlər var. Harda? De burada. Subway'di. Nədir? Burada qəşəng yerlər var. Hamburger satırlar yer burada. Var idi. Təzə açıblar burada. Mən də elə indi görmüşəm. İndi gəlsək, sən buralardaydın. Aha. Şeydi. Evdən çıxmışdım elə. İstəyirdi, qəşəydi. İçərisi sərin deyək. Kondisioner yanır. Əla da. İşte. Oturub yeyib içək. Oturaq biraz. Oturduk. İkiyle üstü. Otur. Söhbət eləyək biraz. Yaxşı. Ha, belə də, belə gedir işte. Heç olmaz. Abi gəlin ayaqlarına gələr. Yaxşı. Gözəl. Ya uşaqlar gördüyünüz kimi 4 günlük işdən də yəni bağlandı işləri də. Görən hər bank yeri belədir. Qoy müdürlə danışım. Alo müdür. Alo. Bax işte sizdən əhatə eləyirəm. Bu bizim təkcə bankdadır, problem yoxsa bütün banklardadır. Bir dənə təkcə bizdə deyil. Çünki şeydir də. Ayda. Ofisi bakkan sistemlər var da. Bizim sistemlər çöküb. Ayda. Çok pis oldu. İndi bizdə nə bilim gəlməkləri çətin olur. Oldu onda. Sağ ol. Sağ ol. Gəlmirlərdi. Yerimi dəyişdim, buraya elədim. Gəlmirlərdi. Gedim bura. Bir daha bakarız da. Hə. Qambur yerləri neçədir? 2. Altın. O 2 manat. Ya da 2 manat. Və 2 nəfərlik istəyirsə, bayaq dostunuzla gördüm. 2 nəfərlik istəyirsə 4 manat edir.
4 manatlıqdan verərsiniz. Sudan, sokdan nə var? Sokağımız bu dəqiqə yoxdur çünki kamazla gətirməyiblər də onu. Olsun, onda mən gedim. Nə gedim görüm bu varsa nə edeyim. Gedək. Var görüm nə edeyim. Bu harda qaldı yazıq. Qarnı gelir. Hala səsləri çıxdı ha. Gözlərimi yum. Tez çıx. Aha gəldim. Yeməklər də sifariş verdim. Gəl Mən gedib oturaq. Gəl otur burada. Gəl bura şeydi. Buradan baxaq belə çölə. Hadi. Bir yan otur. Gəl. Söhbət yala. Ver bilən. Nasıl tez yiyirəm və bilsən də. Odundan qırılıram. Mən də yiyəm. Evdim mazıqlarmışdım. Getdim mən. Gəl. Sağ ol. Gedibə. Sən gedibə, mən də bir gəzirəm burada. Yaxşı. Gəzim mən biraz buralara baxıram. Yaxşı. Pulu vermədiyim. Bir yox, borca olsun. Daha borca verirlər. Girişləri yazmışdı. Bir de bura polisdir. Məhkəməyə verəcəm özümü. Girim polis yerinə. Pox yiyim sən Allah. Vur bağırlar. Dostlar. Ay dostlar. Git qapıda açıq qalsın. Ama sən 7-24 işləyirlər. 26 işləyirlər olsun. Gedək. Var para etdi. Ben de gedim eve yavaş. Eve gedim yataq. Sonra 4. bölümü de yoldadır yani ya da gelecek. Bu 3. bölümü de çalışın çoxlu like'lar atın. Gedək eve. Eve gedim görüşək. Şağa yer. Var. Qapılar açar var. Oğlum. Sen sesi eşitdin. Yağış elə yağır ki. Yataq. Biz mən yağışa baxım. Uy. Qorxuram, sən pəncərələri bağlan olur. Qorxuram, mən yatırım. İndi yağışdı. Son geri alışverişe girer. Şuradaki nam saçımı kıstırarsın. Berbere pul vermişsin. Onda o birisi bölmə eləyəliyorlar. Eləyərik. Oldu. Gələn bölmə eləyərik. Yataq da. Gecən xeyirə. Sağ ol. Size sağ olun uşaqlar. Bu videoyu atabildiğiniz kadar like atın ve 4. bölümde görüşene dek. Sağ olun.